nəşriyyatı Çeka 5 sınaq imtahanı 3-cü sinif sual 39. Şəkillərdən hansının adı R səsi ilə başlayır? 1-ci şəkildə zürafə şəkli verilmişdir. Zürafə giraf deməkdir. Bu şəkildə yazılır. Biz görürük ki, bu sözün tələffüsü zamanı giraf sözündə, yəni R səsi eşidilmir. İlk səsimiz R səsi deyil. Deməli, bu doğru deyil. B bəndində yağış təsviri verilmişdir. Yağış rain kimi yazılır və tələffüsdə rain. İlk səsimiz R səsi olur. Bu doğrudur. C bəndində şaftalı şəkli verilmişdir. Şaftalı pitch deməkdir. Bu şəkildə yazılır. Pitch dedikdə ilk səsimiz p səsi olmur. Bu da doğru deyil. Və D bəndində qız şəkli verilmişdir. Girl deməkdir. Bu şəkildə yazılır. Tələffüz edərkən girl deyirik və ilk səsimiz r səsi olmur. Deməli, bu da doğru deyil. Doğru cavab B bəndindədir. Rain sözünün tələffüzü zamanı r səsi birinci səs kimi eşidilir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.